Hörmətli müəllimlər, bugünkü dərsimiz dinləmə bacarıqlarının necə inkişaf etdirmək lazımdır. Onu izah edəcəm. Bugün dərsimiz odur. Gördüyünüz kimi, Developing Listening Comprehension Skills, dinləyib anlama bacarığını inkişaf etdirmə. Görək necə olur və necə etmək lazımdır ki, şagirdlərimizdə və yaxud özümüzdə dinləyib anlama bacarığı inkişaf etsin. Dinləmək əslində receptive skill, yəni receptive skills'ın bir növüdür. Yəni receptive nə deməkdir? Qəbul etdiyimiz bacarıqlar. Biz oxu ilə, reading ilə, listening vasitəsilə biz məlumatı qəbul edirik. Listening ilə qəbul edirik, speaking ilə product edirik. Yəni speaking və writing productive skills, listening and reading olur receptive skills. Birinci listening ilə qəbul edirik, speaking ilə onu product edirik. Sonra reading ilə qəbul edirik, writing ilə product edirik. Bu şəkildə bir-biri ilə əlaqəli bacarıqlardır. Əslində, receptive skills passiv bacarıq olaraq qiymətləndirilir. Amma son vaxtlar bunun bu bacarığın da aktiv olduğunu dönə-dönə deyirlər. Yəni, buna da biz danışmaq üçün necə zihni fəaliyyət istifadə ediriksə, dinləmək üçün də o qədər istifadə etmək lazımdır. Dinləmə və deməli, dinləmə bacarığı və digər bacarıqların özünün inkişaf elətdirmə yolları var. Bunlardan biri bottom up, biri top down. Bottom up, yəni tam ibtidaidən aliyə doğrudur. Bu, əsasən çox uzun bir prosesdir və bunun bəhrə verməsi çox uzun çəkir. Top-down prosesi isə alidən yavaş-yavaş ibtidaya doğru getmək deməkdir. Yəni, bunun bir-birindən fərqi odur ki, yəni, mən loru dildə dedim ki, biri ibtidaydan aliyə, digəri isə alidən ibtidaya nəzərdə tutulur. Bottom-up nə deməkdir? Əsas elementlər arasında qrammatik əlaqəni tanıyır. Söz vurğusundan tutmuş, morfemlərdən tutmuş, onların funksiyasına kimi, onların yəni hər birini detalları ilə, yəni intonasiya kimi, yəni bunların hamısının detalları ilə tanıyır, yəni onları öyrədir. Amma top-down isə açar sözlərdən istifadə edir. Demək olar ki, qısa yoldan bəhrə verir. Bizə əsas lazım olan onlar deyil, onlar bizə elə də çox lazım deyil. Yəni, hər kimin öyrənmək yolu necədirsə, Garner nəzəriyyəsində olduğu kimi, hər bir şagirdin öyrənmək, necə öyrənə bilir, onu biz bilsək, öyrənmə stilini bilsək, biz həmin şagirdin üstündə, yəni hər bir bacarığı inkişaf elətdirmək üçün yollar tapa bilərik. Sual verilir. Sinifdə tələbələrimizin dinləmə qabiliyyətini, eyni zamanda real həyatdakı dinləmə təcrübəsini necə inkişaf etdirə bilərik? Cavab isə odur ki, orijinal şifahi mətnləri daxil etməklə. Yəni, sadəcə kitabda olan, sadəcə bu hazır sınaqlar var, onları tətbiq eləməklə yox, uşaqlar həm də televizora baxmalıdır ingilis dilində, müəyyən qədər öz səviyyəsinə uyğun. Müəyyən podcastlar dinləməlidirlər və s. Yəni, bu materiallardan çox istifadə olunmalıdır ki, authentic materials deyirlər bunlara, yəni bu materiallardan çox istifadə olunmalıdır ki, onların dinləmə bacarığı da o qədər inkişaf etsin. Və dinləmə bacarığını inkişaf elətdirməklə onlara gündəlik olaraq sınaqlar elətdirmək yeni bir səviyyədə deyil. Dinləmə bacarığını inkişaf elətdirmək üçün şagirdə hər hansı bir özünüzdə transkripti olan hər hansı bir dinləməni veririk, evdə deyirik ki, get buradan sadəcə isimləri yaz gətir. Buradan sadəcə sifətləri yaz gətir. Buradan sadəcə, tutaq ki, sadə cümlələri yaz gətir və s. Yəni, bu uşaq dinləməni etmək üçün qrammatikadan və söz ehtiyatından səviyyə olaraq yuxarı olmalıdır. Heç vaxt qrammatika və söz ehtiyatı olmayan bir şagird dinləmədə yaxşı nəticə verə bilməz. Bu baxımdan dinləmə və oxu bacarığı, yəni, ən az 7 aya inkişaf edir.
Yəni ona görə də bunu bilməklə şagirdlərin üstündə o səviyyəyə yoxsa yuxarı səviyyəyə çatdırmaq üçün sadəcə yəni bunu bilməlisiniz ki, 7 aya, 6 aya, 8 aya inkişaf edir. Keçək görək hansılardır. Authentic materials deyəndə biz orijinal mətnlər nə deməkdir? Yəni bu radiolar, ondan sonra mahnılar, podcastlar, xəbərlər, TV proqramları, sonra kinolar və s. Bunlara şagirdə vermək lazımdır ki, yəni bunu sadəcə amma bezdirməmək şərtindən onların qabiliyyətini, yəni onların levelini bilərəkdən, levelinə uyğun şəkildə vermək onların dinləmə qabiliyyətini inkişaf elətirəcək. Niyə bunlarla işləməyi tövsiyə edirik? Çünki burada dil istifadəsi limitlidir. Nə mənada? Hər level özünə uyğun danışır. Tutaq ki, elementary level götürürsünüzsə, orada hər bir şey elementary leveldir. Tutaq ki, biraz yuxarı götürürsə də, yenə də orada o yuxarı səviyyədədir. Yəni, bundan məhdudlaşır. Ondan yuxarı keçmir. Gündəlik danışıq dili, istifadə olunmur. Yəni, bəzən olur ki, onlarda falan verilir, amma bu xəbərlərdir, ondan sonra podcastdır, dokumental film, yəni sənədli filmlərdir. Bunlarda elə də çox, yəni danışıq dilindən istifadə olunmur. Və bu filmlər kontrol elənə bilmədiyinə, yəni ki, canlı olduğundan və yaxud televizor proqramı olduğundan biz geri qayıda bilmirik səhvimizi düzəltmək üçün. Bir dəfə oxunur, keçir. Yəni, bəli, indi hal-hazırdakı bu saat, yəni bizim telefonlarımız falan elədir ki, biz geri qayıda bilirik. Ancaq çox vaxt geri qaytarmaq mümkün deyil, məsəl üçün televiziya proqramlarında. Bu zamanda biz yadımızda hansı söz qalıbsa da o söz bizim qazandığımız söz ehtiyatı olur. Mənanı müəyyən etmək üçün az vaxt olur və biz çox diqqətli qulaq asırıq. Bu səbəbdən də bu materialları dinlətməyin özünün çox böyük xeyri var. İndi başlayırıq dinləmə bacarıqlarına, hansılardır dinləmə bacarıqları və haralarda tətbiq olunur. İlk öncə onun izahını verib, sonra özümüz bir dənə dinləmə tapşırığı edib, ondan sonra isə başlayırıq, yəni həmin o dinləməni şagirdlərin üzərində necə tətbiq etmək lazımdır onun dərsinə və dərs icmalına. Birinci, deməli, dinləmələrin, yəni bizim bu bildiyimiz o dinləmənin özünün hamısının alt bacarığı var. Dinləmə özü ümumi bacarıq hesab olunur. Yəni, bu dörd bacarığın biridir. Ancaq hər bir o dörd bacarığın özünün sub-skills, yəni alt bacarıqları var. Bunlardan biri listening for detail, digəri deducing the meaning from context, listening, intensive listening, listening for gist or global understanding, inferring attitude, feeling, mood, bir də predicting. İndi gəlin bunların hamısını bir-bir baxaq, görək, bir-bir bunlar nə deməkdir, nə zaman istifadə olunur və bunları biz şagirdlərin nəzərinə çatdırmalıyıq mı? Bəli, çatdırmalıyıq. Şagird bilməlidir ki, bir testi edərkən o hansı bacarıqlardan istifadə edir, hansı dinləmə bacarığından istifadə edir, o tapşırığın növünü görən kimi onu müəyyən etməlidir və ona uyğun da davranmalıdır, ona uyğun da qulaq asmalıdır. Deməli, birinci biz başlayırıq listening for detail. Listening for detail nə deməkdir? Listening for specific information. Yəni, hər hansı bir xüsusi məlumat üçün dinləmə. Detal, adından da bəllidir. Detal nə deməkdir? Detal, bizə lazım olan bir söz, bir məlumatdır. Hansı ki, biz o detalın üstündə fokuslanırıq. Məsələn, deyək ki, bizim ölkəmizin də iştirak etdiyi Dünya Olimpiadası haqqında bir məlumat dinləyirik və bu məlumatı dinləyərkən gözlədiyimiz xəbər ölkəmizin orada o olimpiyadada necə uğur qazanmasıdır. Uğur qazanıb, qazanmayıb, yəni hansı səviyyədə olduğunu qulaq asırıq. Və məlumatı dinləyirik və bizim gözlədiyimiz xəbər gəlir çatır, önəmli məlumatı alırıq.
Bizim gözlədiyimiz detal nədir? Bizim ölkəmizin orada hansı uğuru qazandığı. Və yaxud ümumi məlumat verilir hava haqqında. Siz gözləyirsiniz öz yaşadığınız bölgəyə ora qulaşırsınız. Bu olur listening for detail. Və bu listening for detail hansı testlərdə olur? Başlıqları according to the speaker, according to the passage, what was the benefit of solar power və s. Bu cür başlayan, bu cür suallar olur listening for detail sualları. İkincisi isə where was opal first discovered? Yəni harada, yəni xüsusi olaraq, yəni bir şey, specific information, ümumi yox, general yox, specific. Yəni hər hansı xüsusi bir məlumat lazımdır sizə ki, onun üçün siz detallara qulaq asasınız. İndi keçək ikinci bacarığımıza. İkinci bacarığımız odur ki, deducing meaning from context. Yəni yəni üzünə baxırıq. İlk misalımı çəkin. Məsələn, deyək ki, bir dənə xarici dildə, hansı ki, içində bir neçə söz bilirik, o dildə bir məqalə keçib əlimizə. Biz baxırıq onun sözlərinə falan, görürük ki, yəni bir neçə söz tanış gəldi, digərlərini bilmirik. Və bu zaman biz o qıraq sözlərdən, kənar sözlərdən o mətnin nəyə aid olduğunu bilirik. Buna biz deduce elədik. Yəni, qıraqdakı o sözlərdən bildik ki, bu mətin nədir, nə demək istəyir? Və yaxud hər hansı bir sözdür, hər hansı bir sözün ətrafındakı sözlərdən biz bilirik ki, bu söz nə deməkdir? Deməli, məsələn, indi bir dənə də deyək, bilmədiyimiz bir sözün mənasını vəziyyətdən və ya ətrafındakı sözlərdən kömək alaraq təxmin edirik. Yəni, məsələn, deyək ki, burada I hərfi düşmüyüb. I draw my van and pocket it under the big tree. Biz burada tutaq ki, bu kamyonet sözünü bilmirik də ki, bu nə deməkdir. Bu zaman biz bu yanındakı draw, park sözlərindən bildik ki, bu bir dənə nəqliyyat vasitəsiymiş. Ancaq bilmirik yenə adını. Amma nəqliyyat vasitəsi olduğunu bilirik. Bu da olur deducing the meaning of the context və yaxud deducing meaning from context. Bu şəkildə. Yəni, dinləmə olaraq biz bilirik ki, söhbət nədən gedir? Yəni, biz sadəcə yəni, dinləyərkən, bir başqa misal da çəkim ki, məsələn, deyək ki, hələ heç dinləməyə başlamamışıq. Biz o suallardan, oradakı sözlərdən, oradakı o əsas, yəni, bizə verilən sualların sözlərindən tuturuq ki, bizim dinləməmiz nə haqqında olacaq? Bunun özü də bir deducing meaning from context-dir. Keçirik intensive listening. Intensive listening nə deməkdir? Intensive listening, o mənim sizə bayaq dediyim o materialları deyirik ki, dedim ki, verin, özünüzdə skriptdə olan hər hansı bir dinləməmi, kinomu, qısa bir filmi və yaxud mahnımı verirsiniz. Deyirsiniz ki, bunun içindən isimləri cəyaz gətir sadəcə. Bu olur intensive listening. Yəni, yenə deyirəm, o sınaqları birbaşa şagirdə dərs başlayan kimi o sınaqları verib işlətməyin heç bir mənası yoxdur. Bəli, müəyyən qədər alışqanlıq yarada bilər bazası olan uşaq üçün. Amma sıfırdan başlayan şagirdlər üçün o heç bir yəni, əhəmiyyət kəsb etmir. O mümkün deyil ki, o uşaq oradan, yəni o şagird oradan nəticə ala bilsin. İntensiv listening dediyim kimi bu listeningdir. Bu dinləməyə biz intensiv listening deyirik və bu bizə lazımdır. İmtahanda yox, sınaq imtahanında yox. Yəni, imtihan prosesi vaxtında yox. Biz bunu hazırlıq dönəmində, məktəbdə və yaxud hazırlıq kurslarında bu zaman etməliyik bunları. Bununla imtihan etmirlər. İntensiv listeningdə imtihan olunmur. Bu, şagirdlərin dinləmə qabiliyyətlərinin inkişaf etməsi üçündür. Alışdırmaq üçündür onları. Yəni, gündən günə səviyyələrinin daha yuxarı qalxması üçündür. Bir də inkişaf etdirməyin digər yolu isə odur ki, bilmək lazımdır ki, hansı mövzu haqqında verirsiniz dinləməni. Məsəl üçün, deyək ki, bir mövzuya alışmamış, digər mövzuya keçmək olmaz. Məsələn, deyək ki, hava haqqında verdiyiniz bir mövzulardırsa, əvvəlcədən seçib yığmalısınız. O hava haqqında mövzuların levelini qaldırıb, sonra digər mövzuya keçmək lazımdır ki, şagirdlərdə hər mövzuda dinləmə qabiliyyəti qalxa bilsin.
intensive listening-i izah etdim. İndi gəlirik listening for gist or global understanding. Bayaqları mən sizə detailed deyəndə dedim specific information. Amma burada isə ümumi bir məlumat alırıq. Mətnin elə hesab edin ki, dinləmə mətninin, dinlədiyimiz mətnin ümumi bir şəklini çıxardırıq gözümüzün qabağında, ümumi bir şəkil yaranır. Və bu zaman isə bizə keywords lazımdır. Keywords nədir? Function words nədir? Keywords bizə hər zaman yardımcı olacaq bir sözlərdir. Yəni biz o sözlərə hər zaman ehtiyac duyuruq. Elə bizim Azərbaycan dilimizdə də, ümumi bütün dillərin hamısında biz o sözlərə ehtiyac duyuruq. Biri var keywords or content words, bir də var function words. Əsas sözlər və yaxud köməkçi sözlər. Əsas sözlər ingilis dilində nədir? İsim, feil, sifət, zərf. İsim, feil, sifət, zərf. Gördüyünüz kimi imtahanda da, elə bu dimin imtahanında da dinləmə aparlarkən orada sifət istəyir. Əsas sözü sifət, yəni bizim keywords wordumuzdur. O bilmək istəyir ki, görək şagird keyword nədir, function word nədir, bilirmi? Və function words dediyim kimi isimlərdir, feillərdir, sifətlərdir və zərflərdir. Yerdə qalanları function words adlanır. Biz bir sözün tərkibindəki ismi və feili biləndə biz bilirik ki, o nə edir, söhbət nədən gedir, necə edir, kim edir, hansı edir. Biz o sadəcə bilirik ki, orada söhbət nədən gedir. Ancaq biz orada sadəcə, yəni sadəcə biz sözünü ilə heç nəyə müəyyən edə bilmərik. Sadəcə əvəzliklə heç nəyə müəyyən edə bilmərik. Bu baxımdan əsasən dinləmə tapşırıqlarında dinləməni heç rekordu qoşmamış dinləmə vərəqindəki bu keywordslərin altından xətt çəkilməlidir ki, görək hansı daha çox vurğulanır. Hansı daha çox vurğulanırsa deməli bizdən istənilən cavab odur. Listen for gist nə deməkdir? Özət dinləmə. Dinlədiyimiz mətnin ümumi rəsmi. Mətində söhbət nədən gedir? Deməkdir. Bu keywords, function words izah etdim sizə, yəni hətta buradakından da əlavə məlumat verdim. Məsələn, dinlədiyimiz söz mətində və yaxud elə qarşımızda olan dinləmə materialının o suallar olan kağızında görürük çoxlu, nə bilim, see sözü var, sunny sözü var, to swim sözü var, towel sözü var. Və biz bunları görən kimi bizim avtomatik beynimiz o gəlir ki, hə, deməli burada çimərlikdən söhbət gedir. Listening for gist dinlədiyimiz mətnin summary, yəni qısa məzmunu, xülasəsi, kiçik şərh yaradan dinləmə növüdür. Yəni özət olmalıdır bu. Və biz bu dinləmə növünü hansı sualda istifadə edirik? Başlıq tapanda, əgər mətnin başlıq tapanda yox sonra mətnin nədən ibarət olduğunu, məsələn deyək ki, what was the passage mainly about? What was the main cause of the poor election result? Gördüyünüz kimi burada bizə ümumi, yəni nəticə nə oldu bu haqda? Və yaxud bu mətni dinlədiniz, bunun əsas nədən ibarətdir? Və what was the passage mainly about tipli sualları həmişə dinləmənin sonuna saxlamaq lazımdır. Çünki siz o mətni tam dinləməlisiniz ki, oradakı keywordslərdən siz bilməlisiniz ki, söhbət nədən gedir. Bu baxımdan həmin o demin dinləmə materialındakı birinci sualı sona saxlamaq lazımdır ki, ən sonda siz ona cavab verə biləsiniz. Yoxsa bu başlıq, yəni title tapmaq üçün, yəni mətnin başlığını tapmaq üçün, bəli, ilk öncə birinci dəfə mətnə başlayanda birinci, ikinci, üçüncü cümlədən başlıq tapa bilirik. Ancaq ümumi passage-in nədən ibarət olduğunu isə sonda yazmalıyıq. Çünki bəzən yanılda bilirlər sonrakı cümlələrdə. Bir-biri ilə əlaqəli gəlir, amma sonda yanılda bilirlər. Bizim əvvəl düşündüyümüzü təqzib eləyə bilirlər. Ona görə də siz həmişə əsas fikri, bu tipdə olanları tam mətni dinlədikdən sonra yazın.
Sonra keçiriyindi inferring speaker's attitude, feeling and mood. Yəni bu nə deməkdir? Natiqin məsələyə münasibəti nədir? Natiq nədən danışır? O dalaşır mı? Oradakı söhbət iş söhbətidir mi? Oradakı söhbət və yaxud kimləsə dostu ilə mi danışır? Və yaxud oradakı söhbətin və yaxud özü təkcədir. Hansı mövzuda söhbət edir və o söhbətə münasibəti necədir? Bunu bilmək üçün biz bu dinləmə növündən istifadə edirik. Və bu dinləmə növündən istifadə edərkən biz aşağıdakı tipli sual cümlələrinin cavabını tapırıq. Deməli, how does the speaker feel about stem cell therapy? What is the speaker's attitude towards the United Nations? What does the speaker imply about the process of invention? What can be inferred about Franklin's voyage? Tipli suallarda biz bu dinləmə növündən istifadə edirik və bu dinləmə növündən istifadə edərkən biz oradakı yenə də səs tonundan yeganə olan səs tonundan biz bilirik ki və keywordslərdən bəzən insanlar möhkəm danışa bilirlər və möhkəm danışarkən onun dalaşdığı anlamına gəlmir. Zarafatla da möhkəm danışa bilirlər. Ona görə də keywords, birinci səs tonu, ikinci isə keywordslərdən istifadə edərək bu dinləmə növünü biz geliştirə bilərik. Sadəcə geliştirmək necə olur? Mətni qoşuruq və mətində yenə deyirəm, bu imtihanda düşmür əslində imtihanda bu tiplilər. O imtihanda düşənləri dedim mən bayaqdan. Deməli, bunlar adətən olur bu bacarıqları inkişaf etdirərkən, praktis edərkən dərs müddətində. Məsələn, soruşuruq ki, onun münasibəti necə idi və sizin danışıq qabiliyyətinizi daha çox inkişaf elətdirmək üçün bu dinləmələri qoşub, onların yəni səs tonundan istifadə etdiyi sözlərdən falan bu məsələyə münasibətini bildirmək üçün belə bir dinləməni edirik və məsələyə münasibət bildirmək üçün siz də danışmalısınız və həmin o mətni qısaca olaraq təsvir edirsiniz ki, burada vəziyyət necədir. Bu qədər, yəni dinləmə bacarıqlarının deməli hamısını biz mən sizə izah etdim. İndi isə həmin o dinləmə bacarığını biz gəlin dinləmədə tətbiq eləyək. Dinləmədə isə biz bundan sonraki videoda biz dinləməni tətbiq eləyəcəyik. Yəni siz bu videoya və bundan sonraki video isə dinləmə videosuna baxın. Ondan sonraki isə dinləmə videosuna baxdınız, bunu tətbiq etdiniz. İndi də şagirdlərin üzərində necə tətbiq eləməlisiniz və dərsdə dərsin gedişatını necə qurmalısınız, onu bilməlisiniz 3-cü videoda. Keçək indi 2-ci videomuza.